Hər vaxtınız xeyir olsun dostlar. Bugünkü videomu xüsusilə səhifəmə yeni qoşulan dostlarım üçün çəkirəm. Bu videonun adı İngilis dili öyrənərkən doğru bildiyimiz 3 yanlış olacaq dostlar. Niyə görə 3 yanlış deyirəm, niyə görə doğru bildiyimiz deyirəm? Çünki siz indiyə kimi istər məktəb dövründən başlamış, hətta əksər bugünkü kurslarda da sizə İngilis dili öyrənərkən həqiqət olaraq təqdim edilən bəzi nüanslar var ki, əslində onlar sizin İngilis dili öyrənmənizdə yardım etmir, əksinə əks təsir göstərir. Bunlar nədir? Gəlin başlayaq. Birinci doğru bildən yanlış odur ki, İngiliscə danışmaq üçün sənin söz ehtiyatın 5-8 min arası olmalıdır. Bundan aşağı olarsa, sən rahat şəkildə İngiliscə danışa bilməyəcəksən. Dostlar, bu tamamilə yanlış bir şeydir. Ümumiyyətlə, mən demək istəyirəm ki, bəli, söz ehtiyatı dil öyrənərkən iki vacib komponentdən biridir. Söz bazası və qramatika. Lakin bu anlama gəlmir ki, sən mütləq şəkildə 5-8 min söz oturub tək-tək əzbərləməlisən ki, sonradan İngiliscə danışasan. Adətən təcrübələr onu göstərir ki, bu günləri əksər kurslarda, hətta intermediate səviyyəsini bitirən tələbələrlə danışdıqda biz görürük ki, onların çox böyük söz bazası olmasına baxmayaraq cümlə qurmaqda çətinlik çəkirlər. Amma digər yandan biz nə görürük dostlar? Heç yazmağı, oxumağı bacarmayan 5-6 yaşında bir uşaq, əgər bu uşaq ən azından bir il dinləmə yolu ilə, xüsusi dəstliklərlə demirəm, məsələn, mut filmlərə baxmaqla, yəni cizgi filmlərə baxmaqla, çox asan bir animasiyalara baxmaqla, səsli şəkildə təbii ki, bir ilin tamamında çox gözəl şəkildə ingiliscə danışırlar. Mənim şəxsi təcrübələrimdə bunlar olub və o uşaqları mən yoxlayarkən nə görürəm? Görürəm ki, əslində onların söz ehtiyatı 200-250-dən çox deyil. Amma danışarkən elə gözəl danışırlar ki, bura həmçində daxildir sözlərin tələffüzü və aksent, heç hiss etmirsən ki, onun söz ehtiyatı azdır. Ona görə dostlar, mən digər videolarında qeyd etdiyim ki, metod doğru olduqdan sonra, yəni dinləmə ilə edildikdən sonra, hətta 200 söz biləndən sonra, o 200 sözün sənə icazə verdiyi çərçivədə çox rahatlıqla səlis ingiliscə danışmaq olar. İkinci doğru bilinən yanlış bundan ibarətdir ki, eyni ilə necə ki sözlərdə, qramatik qaydalardadır. Sən bütün qramatik qaydaları bitirməsən, ingiliscə danışa bilməzmişsən. Dostlar, bu da tamamilə yanlış olan bir şeydir. Bəli, qramatika qeyd etdiyim kimi çox mühüm bir komponentdir və yaxşı olar ki, sən bütün qramatik mövzuları biləsən. Lakin, dostlar, bu o demək deyil ki, və yaxud da ki, o anlama gəlmir ki, sən hər şeydən özünü tərcid etsən, necə ki, bizdə bilirsiniz, məktəb illərindən daha çox bu metodu üstünlüyü verirlər ki, arda-arda qramatik mövzular keçilir, yanında çalışmaları işlədilir. Yəni, necə deyərlər, analiz edə-edə, yəni o çıxdaş üsulu deyil, test üsulu ilə, yəni düzgün, yanlış cavabları tapırıq və düşünün ki, biz qramatikanı bilirik. Hə, biz qramatika haqqında bilirik, buna şübhəm yoxdur. Lakin qramatika əslində buna xidmət etmir axı. Qramatikanı biz ona görə öyrənirik ki, biz qurduğumuz cümlələr, yəni, çox səlis səslənsin. Yəni, haqqında öyrənməklə işin özünü öyrənmək arasında fərqlər mövcuddur. Yəni, ola bilsin ki, sən, məsələn, sürücülük vəsiqəsi almaq istəyirsən, sən rahatlıqla imtihan verə bilərsən, bütün yol hərəkət qaydalarına əməl edə bilərsən, amma sən çıxıb, necə deyərək, yolda, real şəkildə maşın sürmədiyi müddətcə sən deyə bilmərsən ki, mən sürücəm. Eyni ilə burada deyilə, dostlar. Bütün qramatikaları bir neçə ay içərisində əzbərləyib qutarmayın. Sonradan düşünürsünüz ki, danışa biləcək. Əksinə, bir qramatika öyrəndinmi, onun üzərində çoxlu dinləmələr ilə, çoxlu danışma, yəni yavaş-yavaş bünövrəni gücləndirə-gücləndirə digər mövzulara keçə bilərsən. Və nəhayət, üçüncü doğru bildiyimiz yanlış bundan ibarətdir ki, İngilis dili öyrənmək üçün mütləq şəkildə kurslara getməliyik. Mən bu barədə də artıq çox danışmışam. Bəli, mən kursların rolunu burada kiçiltmək və yaxud da ki, istisna eləmək istəmirəm. Amma bunu da bilməliyik ki, əsasən bugünkü kursların fəaliyyət dairəsi onunla limitlənir ki, bir tələbəyə akademik ingiliscə öyrətsinə və gələcəkdə bu yöndə olan imtihanları onları hazırlaşdırsınlar. Burada heç bir problem yoxdur. Lakin sən dili yalnız və yalnız ünsiyyət vasitəsi kimi öyrənmək istəyirsənsə, məsələn, bir dil daşıyıcı ilə söhbət edəsən, TV proqramlara baxasan, Netflixdə kinoya baxasan və s. Bunun üçün, dostum, sənə çox da kurs lazım deyil. Self-study, yəni özün-özünlə işləmək daha faydalıdır. Yəni, bunu ona görə deyirəm ki, heç də düşünməyin ki, dil öyrənmənin yeganə və yalnız yolu kurslardan keçir. Xeyr, sən bunu asanlıqla özün edə bilərsən, necə ki, mən bunu edən yüzlərlə insanları tanıyıram, dostlar. Ümid edirəm ki, bu videom sizin üçün faydalı oldu. Hər birinizə uğurlar arzulayıram. Sağ olun.